Salam, hörmətli tamaşaçılar, hörmətli seyircilər, hörmətli tədbir iştirakçıları, artıq bu sahada 125 seçki dairəsi üzrə mövcud olan 6537 seçki məntəqəsinin 6102-sindən, yəni 93,35%-dən nəticələr Mərkəzi Seçki Komissiyasına daxil olmuşdu. Daxil olan bu protokollar üzrə etibarla hesab edilmiş səslərin sayı 4.651.473-ə bərabərdir və bu etibarlı səslər namizədlər arasında aşağıdakı kimi bölünmüşdü. Lider namizəd olan Əliyev İlham Heydəroğlu bu səslərin 4.281.625-i, yəni 92,5%-ni toplamışdı. Əliyev Fuad Ağasıoğlu 24.799, yəni 0,53%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 81.799, yəni 1,76%. Mustafayev Elşad Nəbioğlu 31.033, yəni 0,67%. Mustafa Fazil Qəzənfəroğlu 92.980, yəni 2%. Nurullayev Razi Qulaməlioğlu 37.386, yəni 0,80%. Oruc Zahid Məhərrəmoğlu 101.851, yəni 2,19% səs toplamışlar. Beləliklə bizim artıq çox az sayda məntəqələr üzrə məlumatlarımız qalıbdır Mərkəzi Seçki Komissiyasına daxil olmamış. Hesab edirəm ki, artıq sabahdan biz Dairə Seçki Komissiyası protokollarını qəbul edəcək və Dairə Seçki Komissiyası protokolları üzrə lider namizədin səslərini müəyyən edəcəyik və ayın 9-unda artıq Dairə Seçki Komissiyaların protokolları əsasında lider olan namizədin və səslərin bölünməsini biz ictimaiyyətə təqdim edəcəyik və bundan sonra artıq qeyd etdiyimiz kimi daxil olan sənədləri araşdırıb Mərkəzi Seçki Komissiyasının iclasına çıxarıb və Mərkəzi Seçki Komissiyasında səs vermə nəticələrinlə bağlı Mərkəzi Seçki Komissiyasının protokolunu təsdiq edib qəbul edəcəyik və beləliklə Mərkəzi Seçki Komissiyası səviyyəsində demək seçkilərə biz yekun vurub Mərkəzi Seçki Komissiyasının protokolunun Konstitusiya Məhkəməsinə təsdiq üçün göndərilməsi ilə bağlı qərarımızı qəbul edəcəyik. Konstitusiya Məhkəməsi Mərkəzi Seçki Komissiyasının təqdim etdiyi sənədləri araşdırıb qərarını qəbul edəcək. Konstitusiya Məhkəməsinin qərarı bilirsiniz ki, qətidir və bu qərardan sonra artıq lider namizəd seçilmiş hesab olur və o andiçmə mərasimi keçirərək andiçmə mərasimindən sonra artıq Azərbaycan Respublikasının prezidenti kimi öz fəaliyyətinə başlayır. Bu artıq bizim birinci mərhələdəki bizim bu addımımız artıq bu birinci mərhələni biz bu addımla sona çatdırırıq. Dediyim kimi səhər saat səhər tezdən artıq dairə seçki komissiyalarından bizim protokollar daxil olacaq. Mərkəzi Seçki Komissiyasının bütün fəaliyyəti artıq o protokolların qəbul edilməsi, araşdırılmasında yönələcəkdir. Hesab edirəm ki, seçkilər çox yüksək səviyyədə hazırlanıb keçirilmiş və bu səs vermə nəticəsində Azərbaycan xalqı özünün, Azərbaycan seçiciləri özünün konstitusion hüquqlarını həyata keçirərək Azərbaycan Respublikasının 7 ildə açı arasında öz prezidenti seçilməsi üçün səslərini vermiş və lider namizəd artıq böyük səs çoxluğunla Əliyev İlham Heydəroğlu bu səs vermədə ilkin nəticələrə görə artıq qalib gəlmiş, demək hesab olunması heç bir şübhə doğurmur. Dediyim kimi, artıq məntəqələrin 6,65%-dən nəticələr
Mərkəzi Seçki Komissiyasına daxil olmalıdır 100% üçün və yəqin ki, heç bir tərəfdə şübhə yoxdur ki, bu 6%-dən biraz artıq məntəqələrdən Mərkəzi Seçki Komissiyasına daxil olan rəqəmlər, nəticələr heç bir bu ardıcılığa təsir etmək imkanında olmayacaqdır. Ona görə beləliklə biz bugün artıq işimizi başa çatmış hesab edə bilərik və əgər suallar yoxdursa, biz Mərkəzi Seçki Komissiyası üzvləri və əməkdaşları artıq sabah üçün öz fəaliyyətimizə başlayaq. Çox sağ olun diqqətinizə görə. Növbəti görüşə qədər.